Tamam, bayraklar var burada. Altı bayrak var. 10 tane bayrak. He, oğlan da bu bayrağı ver. Bir iki yere bayrağı sancıyoruz. Burun, ha, problem yok. Ya oradan. Bu çayıza böyle. Abi, sür, sür, alın. Biraz bayrağa tarafına kaldır. Biraz oldu ya. Ay sağ ol. Ha kardeşler. Azerbaycan Cumhuriyeti. Bana lazım ki hele. Azimiz olmaz. Bugünkü 103 renkli bayrağımız yine de Qarabağımızda dalgalandı. Ve bütün bu devletlerin arasında Qarabağımız hansı sorpalarına kaydı. Ne güzel düşünceler. Merhaba. Siz blok Eero'dan evvelden başlamışsınız. Torpaqlarımızın bütövlüyü uğrunda 1-ci Qarabağ müharibəsi. Aprel döyüşü. Müzəffər Ali Başkomandan Cənab İlham Əliyevin azad etdiyi Qarabağ torpağında Ağdam şəhərində Azərbaycan Respublikasının
prezidentinin Ağdam üzrə işğaldan azad olunmuş hissəsində xüsusi nümayəndəliyi adından hər birinizi salamlayıram. Bu torpaqların azad olunmasında canından keçmiş şəhidlərin ruhu qarşısında baş əyirik. Qazilərimizə can sağlığı arz edirik. Bu yarışın təşkilatçılarına təşəkkür edirik. İşlərində uğurlar arzu edirik. Qazilərimizə bu yarışda uğurlar. Necə ki, torpaqlarımızın azad olunmasında qələbə çalmışdılar. Gələcəkdə beynəlxalq turnirlərdə onlara qələbələr arzulayırıq. Çox sağ olun, başımlarım. Mən də hamınızı salamlayıram. Əsasən də bizim qazilərimizi salamlayıram və onlara gələcək idman kariyerlarında uğurlar arzulayıram. Hər birinizə təşəkkürümü bildirirəm ki, bura gəlmişsiniz. Bəşir müəllim qeyd etdi, cənab Ali Başkomandan bu qələbəni, bu qüruru bizə yaşatdığı üçün biz xoşbəxtik və düşünürəm ki, Azərbaycan Əl Arvasında Qılınca Hökmə Federasiyası olaraq ilk dəfə işğaldan azad olunmuş torpaqlarda belə bir tədbirin keçirilməsi əlbəttə ki, təqdirə layiqdir və düşünürük ki, bu ənənəvi bir hal alacaq. Yenə bir daha Cənab Ali Başkomandana öz təşəkkürümüzü bildirir və bildirmək istəyirik ki, düşüncəmiz və fikrimiz belədir ki, gələcəkdə bu kubok yarışları beynəlxalq bir yarış olsun və işğaldan azad olunmuş bütün şəhərlərimizdə, bütün kəndlərimizdə, bütün qəsəbələrimizdə belə yarışlar keçilsin. Bir daha hamımıza təşəkkürümü bildirirəm və qazilərimizə uğurlar arzulayıram. Çox sağ olun. Aziz qazilər, hörmətli tədbir iştirakçıları, cənab prezidentimizin işğaldan azad olmuş Ağdam rayonu üzrə səlahiyyətli nümayəndəsi, hörmətli xanımlar, cənablar, böyük xoşbəxtlikdir ki, bu günləri işğaldan azad olunmuş Qarabağ torpağında ilk idman yarışını keçiririk. Və bu ilk idman yarışı Ağdamımızda məhz qazilərimizin iştirakı ilə keçirilir. Məndən öncə çıxış edənlər vurğuladı, cənab prezidentimiz Ali Başkomandanımızın rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu qanı və canı bahasına şəhidlərimizin, Allah onlara rəhmət eləsin, qazilərimizin hesabına biz yenidən 30 ildən sonra işğaldan azad olmuş bu gözəl dilbər yüksəyimizdəyik, Qarabağımızdəyik. Bu tədbirin ərsiyə gəlməsi görünən və görünməyən dostlarımızın hesabınadır. Bu tədbir, bilirsiniz ki, Azərbaycan Əlil Arabasında olan Qılınca Oynatma Federasiyası, Bakı Şəhər Gənclər İdman Baş İdarəsi ilə birgə, cari ilin aprel ayından etibarən qazilərimizi döyüşdə sözlərini demiş, torpaqları işğaldan azad etmiş döyüşçülərimizə müraciət etdik və onları bu günləri idmanda döyüş sözünü deməyə dəvət etdik. Əsas məqsədimiz ondan ibarətdir ki, 2024-cü il Fransada keçirilməsi nəzərdə tutulan növbəti paralimpiya oyunlarında Azərbaycanın paralimpiya yığma tərkibində məhz qazilərimiz olsun. Bu günləri bu tədbirə Cüdo üzrə dünya Avropa çempionu və mükafatçıları, kütləvi informasiya vasitələrinin rəsmiləri, ziyalılarımız, hamımız bərabər olaraq bu tədbirin gerçəkləşməsində zəhmət olan hər bir şəxs məhz qazilərimizin yanındadır. Cənab Prezidentin vurğuladığı kimi, bugün şəhid ailələri, bizim onlarla işimiz bir nömrəli məsələdir. Qazilərimiz, onlarla işimiz bir nömrəli məsələdir. Və məhz buna görə də bu tədbirin ərsiyə gəlməsində zəhməti olan, bu tədbirə icazə verilməsini və burada gerçəkləşməsində məhz Ali rəhbərimizə, cənab Prezidentimizə təşəkkür edirik və söz veririk ki, bundan sonra da bu kimi tədbirlərin işğaldan azad olunan torpaqlarımızda gerçəkləşməsinə çalışacaq. Yaşasın Ali Başkomandanımız, yaşasın Azərbaycanımız, boy gücü qalib gəlsin. Hüseyin Əlixanov. Nicat Əhədov. Bəşir Hüseynzadə. Vətən müharibəsi qarşısında
ərazileri arasında əlil arabasında qılınc oynatma idman növü üzrə birinci zəfər kubuqu yarışı açıq elan olunur. Шпан, 13-11. Ангар, Этупхе, Ален. Парели посту Шпан, 14-11. Пре, Ален. Парели посту Шпан, 15-11. Галиб, Хусейн, Алихан. Тебрик Эдрих Зейнен. Hər bir iştirakçımıza çox sağ ol deyirik. Gözəl görüş nümayiş etdiyinə görə. Yarışımızın qalibi Hüseyn Əlixanovu təltif edir. Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov və işğaldan azad olunan Ağdam rayonu üzrə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin rəsmisi Bəşir Hacıyev. Bütün iştirakçılarımızı təbrik edirik. Bütün idmançılarımızı təbrik edirik. Şuşa bizimdir, Azərbaycan, eşk olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Aşağı salın, aşağı salın, yaxın dolu. 15 gün. Hansı çətin idi? Döyüş meydanında vuruşmaq, burada. Gələcəkdə məqsədin nədən ibarət? Gələcəkdə inşallah tarixdə, başqa ölkələrdə ölkəmizi, dövlətimizi təmsil edəyəm inşallah. İlk dəfə olaraq azad olmuş torpaqda yarış keçirdi və sən? İlk dəfə bu çempionsa, hissiyyatların necə böyle, təsiratların necə? Ürəkdən nə gəlir? Hissiyyatların... İlk çempionsa? İlk çempionsa. Neyse demək, hər şey açıqlar. Qurulu hiss edirsən. Mən indi qurulu, necə deyim, əlbəttə etkiləri olmalısın, çünki İlk dəfə bu Qarabağ torpaqlarında yarışda birinci olursan, həm də ki, özüm də Qarabağ torpaqlarında ilk addım atan gəzlər dəndi görmüşəm. Yəni, ikisi də qoyur bir özü bir şeydir. Yəni, yaşanması bir özü bir şeydir. Qarabağ eşk olsun sizə, sizlə fəxr eləyirik. Allah sizi qorusun. Təbriklər.